Respublikaçı alternativ hərəkatına qurultay keçirmək üçün yer verilməyib. Bunu oktyabrın 27-sində keçirilən mətbuat konfransında Real sədrinin mavini Azər Qasımlı deyib. Azər Qasımlı həmçinin bildirib ki, həbsxanada İlqar Məmmədovun sənədlərini qurultaydakı çıxış mətnini əlindən alıblar. Kağız göndərirlər və yazırlar ki, biz film çəkəcəyik, ona görə sizə yer verilməyib. Ölkədə düşmənçilik və digərlərinə, özündən başqa digərlərinə düşmən kimi baxmaq praktikasını təəssüflər olsun ki, Azərbaycan iqtidarı yaradılır. Və bizim sədir 5 ilə yaxındır ki, həbsdədir. Halbuki Avropa İnsan Haqları Məhkəməsinin qərarı var və o qərarda da açıq şəkildə göstərilir ki, İlqar Məmmədov məhz siyasi oponent olduğuna görə həbsə atılındır. Bizim təsis qurultayımızın qapalı bir məkanda bir neçə yüz insanla keçirilməsi hakimiyyət tərəfindən təhlükə kimi görünür, belə başa düşürəm. Və bu təsis qurultayının olmaması həm də ona görə maneçiliklər törədilir ki, Azərbaycanda siyasi səhnədə yeni bir oyunçunun, siyasi partiya kimi siyasi səhnədə yeni bir qurumun yaranması indiki sistemə sərf eləmir. İndiki sistemin oyun qaydalarına uyğun deyil. Bakı Şəhər Mədəniyyət və Turizm Baş İdarəsindən hərəkata ünvanlanan müraciətdə bildirilib ki, dekabrın 3-nə qədər şənbə bazar günlərində qurultay keçirilə bilər. Realçılar 2018-ci ildə keçiriləcək prezident seçkilərindən də söz açıb. Onlar bildirib ki, prezidentliyə namizədləri İlqar Məmmədovdur. Bizim də gözləntimiz bugün ondan ibarətdir ki, İlqar Məmmədov həbsdən çıxacaq. Sadəcə biz bugün onu danışa bilərik ki, İlqar Məmmədov həbsdən çıxandan sonra üzərində məhkumluq qalacaqsa, bax, bu belə olan təqdirdə biz nə edəcək? Belə olan təqdirdə biz İlqar Məmmədovun üzərindən məhkumluğun götürülməsi və prezident seçkilərində namizəd kimi iştirak etmək hüququnun bərpası uğrunda mübarizəmizi davam etdirəcək. Hərəkatın sədri İlqar Məmmədov 2013-cü ilin yanvarında İsmayıllı hadisələri ilə bağlı həbs olunub. O, məhkəmənin qərarı ilə 7 il azadlıqdan məhrum edilib. Avropa İnsan Hüquqları Məhkəməsi onun həbsdən azad olunması ilə bağlı qərar versə də hələ azadlığa buraxılmayıb. Azərbaycana bu qərara münasibətini bildirmək üçün noyabrın 29-una dək möhlət verilib.